Necə ki, bədənimizi təmiz saxlamaq bir ehtiyacdır. Emosiyalarımızın da təmizliyinə diqqət etmək, duyğularımızı, emosiyalarımızı da şəffaflaşdırmaq, onları bizə faydalı olacaq şəkildə idarə etməyi bacarmaq da əslində bizim özümüzə olan bir borcumuz olmalıdır. Biz necə ki, öz şəxsi gigiyenamıza diqqət edirik, emosional gigiyenamıza da diqqət etməyimiz lazımdır. Yəni, fiziki bədənimizin təmizliyi nə qədər bizim üçün vacibdirsə, emosiyalarımızın da gigiyenasına zaman ayırmalıyıq və bununla məşğul olmalıyıq. Xoş gördük. Salamlayıram hər kəsi. Mən yaşam koçu Aynur İsmailova. Bugün sizinlə emosional gigiyena mövzusunda danışacağım. Bugünkü mövzumuz əslində hər birimizə lazım olan, amma çoxumuzun unutduğumuz, arxa plana qoyduğumuz bir mövzudur. Emosional gigiyena nədir? İstəyirəm bu suala cavab verəsiniz. Sizin fikrinizcə emosional gigiyena nə deməkdir? Fikirlərinizi rəy bölməsində yazın və mən də sizə emosional gigiyenanın nə olduğunu sonra izah edəcəm. Xoş gördük. Mən indi niyə webinar etməyə qərar verdim? Demək, 31 günlük çalışmalar planı edirəm. Burada hər günə bir çalışma verilir. Kiçik çalışmadır. Və hər gün hansı çalışmadırsa mən o çalışmanı edirəm. Bu mənə çox xoş təsir edir. İlin son ayını həm maraqlı keçirmək istədim, həm də o çalışmaları etməklə bu ayıma rəng qatmaq istədim. Beləliklə, bugün artıq dekabr ayının 9-udur. Yəni, 9-cu çalışmanı edirəm və bu çalışmada deyilirdi ki, nələrdənsə ilham al, ilham mənbəyi et. Misal üçün bir kitab ola bilər, bir musiqi ola bilər, bir video ola bilər. Bunlardan ilham al. Bunlar sənin ilham qaynağın olsun. Və mən düşündüm, nə edə bilərəm? Bir kitab var. Bu kitabda fikirlər var, maraqlı fikirlər. Mən həmin o maraqlı fikirləri düşündüm. O kitabdan ilham aldım. Və o kitabdan ilham alaraqdan sizin üçün bir webinar hazırladım. Həmin o kitab rusca bir kitabdır. Demək, müəllifi Katerina Lengolddur. Prosto Kosmos kitabıdır. Orada insanın öz həyatı üçün tətbiq edəcək maraqlı çalışmalar, düşüncələr, fikirlər var. Və orada olan əsas fikirləri ilham götürərəkdən mən bugün emosional gigiyena webinarını sizin üçün edirəm. Hər birinizi xoş gördük. Dinləyin, öz fikirlərinizi bölüşün. Birlikdə bu mövzuda həm öyrənək, həm öyrəndiklərimizi sonradan da həyatımıza tətbiq etməyə qərar verək. Emosional gigiyena nədir? Baxın, biz gigiyena deyəndə öz fiziki bədənimizi təmizləmək, sağlamlığımızın qayğısına qalmaq, özümüzün yəni geyimimizdir, baxımımızdır, bunların qayğısına qalmağı nəzərdə tuturuq. Emosional gigiyena da eyni ilə emosiyalarımızın qayğısına qalmağımızdır. Misal üçün, daxilimizdə yığılan emosiyalardan qaynaqlanan gərginliyi təmizləmək, emosiyalarımızı düzgün şəkildə idarə etməyi öyrənmək, necə ki biz öz günlük baxımımızı edirik, emosiyaları da idarə etməyi öyrənmək, özümüzlə mehriban olmaq, özümüzlə yumşaq olmaq, özümüzlə şəfqətli olmaq, negativ təsirlərdən özümüzü qorumağı bacarmaq. Bu bizim emosiyalarımızın gigiyenasına daxildir hər biri. Həmçinin beynimizin rahatlığını təmin etmək. Əgər biz bunları edə biliriksə, demək biz emosiyalarımızın da gigiyenasını düzgün şəkildə təmin etmiş oluruq. Emosional gigiyena bir çox sahələri əhatə edir və o kitabdan da müəyyən fikirləri mən özüm üçün qeydlər götürmüşəm. Bu qeydləri də sizlə bölüşəcəm və bununla bağlı sizin üçün müəyyən suallar, çalışmalar, texnikalar verəcəm ki, siz də onları öz həyatınıza tətbiq edəsiniz. Demək belə, birincisi, emosiyaları görməzdən gəlməyin. Emosiyalarımızı görməzdən gəlməyək. Bu nə deməkdir? Bir çoxumuz duyğularımızı önəmsəmirik, öz emosiyalarımızı önəmsəmirik. Belə olanda da onlar yığılır
və bəzən birdən partlayış verir. Bu isə daha pis nəticələrə gətirib çıxardır. Ona görə də biz öz emosiyalarımızı tanımalıyıq, öz emosiyalarımızı görməliyik. Emosiyalarımızı görməzdən gəlmək yerinə hər anımızda öz duyğularımızı analiz etməyi bacarmaq lazımdır. O duyğuya ad qoymaq lazımdır və o duyğuya biz ad qoyanda, hansı hissdə olduğumuzun fərqində olanda o emosiyaların bizə neqativ təsiri demək olar ki 50% azalmış olacaqdır. Yəni hisslərimizi tanımaq, emosiyamızı görmək, tanımaq bizim emosional gigiyenamızın əsas hissəsidir. Çünki biz əgər öz hisslərimizi bilməsək, onları idarə edə bilmərik. Ona görə də birinci öz emosiyalarımızı bilək, tanıyaq, sonra isə onları idarə etməyi öyrənərik. Hətta hisslər cədvəli deyilən bir cədvəl də var. Orada hər duyğunun, hər emosiyanın özünün adı var. Bizdən soruşanda necəsən, özünü necə hiss eləyirsən? Dediyimiz əsas cavab nədir? Yaxşıyam, pisəm, acıqlıyam, yəni bir-iki dənə bildiyimiz üzgünəm, bir-iki dənə bildiyimiz duyğu var da. Amma orada çoxlu duyğular var. Məsəl üçün qəlbim qırılmış, məsəl üçün xəyal qırıqlığına uğramış, məsəl üçün çox sevincli, fərəhli, yəni müsbətlər də deyirəm, mənfilər də deyirəm. Yəni bu duyğuları biz tanıdıqca, bu duyğuların adını bildikcə, əvvəl o duyğuların adını bilək və sonra özümüzü analiz edəndə artıq o duyğunun hansı duyğu olduğunu özümüzdə ad qoyub müəyyən edə biləcəyik. Ona görə də çalışın o hisslər cədvəlini əldə edin. O hisslər cədvəlindəki o duyğuları görün, baxın görün hansı duyğu necədir. Onlarla tanış olun. Həmçinin o duyğuları da hansını nə zaman yaşayanda artıq siz biləcəksiniz, indi mənim yaşadığım hansı duyğudur. İndi sizin üçün bir çalışma deyəcəm. Bu çalışmanı öz emosiyalarınızı tanımaq üçün və müəyyən etmək üçün edə bilərsiniz. Nə edirik? Demək, indi düşünün. İstəyirəm ki, mənim dediklərimi düşünəsiniz. Bir özünüzə baxın, bir özünüzü nəzərdən keçirin və indi düşünün. Hal-hazırda özünüzü necə hiss edirsiniz? Ola bilər bu gün ərzində də necə hiss etdiyinizlə bağlı da cavab verə bilərsiniz. Yəni bugün ən çox hiss etdiyiniz duyğu hansı duyğu olubdu? Yəni bugün ən çox hansı duyğuda olmusunuz? Adam var deyəcək ki, bugün çox üzgün olmuşam da, üzüntü məndən uzaqlaşmayıb. Daha çox üzüntü duyğusuna. Adam var, nəsə onun könlünü xoş edib, deyir, bugün elə sevincli olmuşam, çox sevinmişəm. Adam var, nədəsə uğur əldə edib, bugün çox fərəhlənmişəm. Ən çox bugün dominant olan duyğum bu duyğudur. Adam var, kimsə qəlbinə dəyib, deyir ki, bugün özümü qırğın hiss edirəm. Yəni, indi bu dəqiqə baxın, görün, bugün üçün ən dərin, ən çox hiss etdiyiniz duyğu hansı duyğudur? Bu duyğunu əvvəlcə müəyyənləşdirin. Cavabını istəsəz rəy bölməsində də yaza bilərsiniz. Bugün ən çox hiss etdiyiniz duyğu hansı duyğu olub indiyənə kimi, yəni bugün ərzində? Bu suala cavab verin. Kim istəsə yaza bilər. Yaza bilməsəz, yazmaq istəməsəz özünüz də cavab verin və bunu dayandırın ki, mən bu duyğunu tapdım. Qorxu da ola bilər, gərginlik də ola bilər, narahatlıq da ola bilər, yorğunluq ola bilər, qəzəb ola bilər. İndi müəyyən duyğular mən sizə bildirirəm. Misal üçün yazılıblar qırğınlıq hissi. Aha. İstəsəz mən də özümü deyə bilərəm. Bugün ən çox hansı duyğudayam? Misal üçün mən həmçinin müəlliməm, işə getmişəm. İşdə daha çox tələbələrimlə ünsiyyətdə oluram və tələbələrimə dərs keçəndə onlar mənə xoş sözlər deyirlər. Onlar mənə deyirlər ki, müəllimə, sizin dərs keçməyiniz fərqlidir. Siz bizə maraqlı nələrsə edirsiniz hər dərsdə və bizə hər dərs maraqlı olur ki, görək indi Aynur müəllimə bizə hansı oyunu edəcək, hansı sualları verəcək, yəni dərsdə nə olacaq, fərqli nə olacaqdır. Yaxşı ki, sizin kimi müəllimimiz var. Bu cümlələri mənə deyirlər tələbələrim və bu məni fərəhləndirir. Mənim bugün yaşadığım duyğu fərəh duyğusudur. Fərəhlənirəm mən. Daha çox bugün bu duyğuda olmuşam. İndiyənə kimi. Aha. Hansı duyğudasınızsa siz də özünüz üçün yəqin ki müəyyən etdiniz.
Və indi mən dediyim cümləni tamamlayın. Mən indi özümü belə hiss edirəm. Misal üçün mən dedim ki, mən indi özümü fərəhli hiss edirəm. Və davam edin. Çünki mən öz çünkümü deyim. Tələbələrimdən özümlə bağlı xoş sözlər eşitmişəm. Bu mənim özümlə bağlı cavabımdır. Sizə öz üzərimdən nümunə deyirəm ki, siz də öz duyğunuzla bağlı bu cümləni qurmaqda çətinlik çəkməyəsiniz. Yəni artıq nümunədən qaynaqlanaraq siz də öz duyğunuzu bu şəkildə cümləni ifadə edə bilərsiniz. Demək, bir daha təkrar eləyirəm. Mən indi özümü belə hiss edirəm. Duyğunuz nədirsə onu deyirsiniz. Çünki səbəbi nədirsə onu deyirsiniz. Necə ki mən sizə öz nümunəmi dedim. Bunu etmək, bunu ara sıra etmək sizin duyğularınızı görməyinizə gəlib çıxardacaq. Həmçinin fərqi yoxdur mənfi və yaxud da müsbət. O duyğunu görüb ortaya çıxartmaq sizin daxilinizi müəyyən qədər təmizləyəcək. Arınacaqsınız siz. Müsbət duyğuları görmək isə sizi daha çox müsbətə kökləyəcək. Mənfi duyğuları görmək isə o mənfi duyğuların təmizlənməsinə səbəb olacaq. Misal üçün siz görəndə ki, siz mənfi duyğudasınız, bununla bağlı nəsə edə bilərsiniz ki, müsbətə keçid edəsiniz. Fərqindəlik çox önəmli bir şeydir. Ona görə də bir coach olaraq mən həm marafonlarımda, həm təlimlərimdə, həm seanslarımda ən birinci istədiyim qarşımdakılardan fərqindəliyiniz olsun. Əvvəl problem nədirsə, məsələ nədirsə, durum nədirsə də onun fərqində olun, sonra həll yoluna keçin. Bu çalışmada elə fərqindəlik çalışması idi. Davam edirik. Demək, biz öz beynimizi daim rahat etməyə çalışmalıyıq. Çünki o qədər ətrafda səs-küy, o qədər müəyyən durumlar, hər şey var ki, bunlar bizim beyin rahatlığımızı əlimizdən ala bilər. Ona görə də beynimizin rahatlığını qorumaq lazımdır. Bunun üçün nə etmək lazımdır? Bunun üçün biz hər gün heç olmasa 2 dəqiqə, 3 dəqiqə nəfəs hərəkətləri etsək, bu bizə çox faydalı olar. Və mən bunu marafonlarımda da deyirəm, bir çox webinarlarımda da bunu hər zaman tövsiyə etmişəm. 24 saat vaxtımız var, yəni gün ərzində. 24 saatın 2 dəqiqəsini nəfəs çalışmasına sərf edin. Gəlin sizə bir nəfəs çalışması da deyim. Bu nəfəs çalışmasını da gündə heç olmasa bir dəfə edə bilərsiniz. Nə edirik? 4 saniyə burundan nəfəs alırıq. 4 saniyə nəfəsimizi saxlayırıq və 4 saniyə ərzində nəfəsimizi buraxırıq. Bunu 1-2 dəqiqə edirik və bu bizim həm beynimizi təmizləyəcək, həm gərginliyimizi aradan qaldıracaq, narahatlıqlarımızın da müəyyən qədər azalması üçün bizə faydalı olacaqdır. Və bunu 5 dəfə təkrarlaya bilərsiniz ən azı. İndi kimlər ki edə bilər, gəlin elə bunu edin. Burundan nəfəs alırsınız 4 saniyə, nəfəsinizi saxlayırsınız 4 saniyə və nəfəsinizi verirsiniz. Bir daha. Burundan nəfəs al, 1, 2, 3, 4, nəfəsini saxla, 1, 2, 3, 4, nəfəsini ver, 1, 2, 3, 4. Nəfəs al, saxla, nəfəsini ver. İndi mən sizə 3 dəfə dedim bunu. İndi baxın görün özünüzü necə hiss etdiniz. Hələ 3 dəfə elədik bunu. Düşünürəm ki, siz artıq fərqi görəcəksiniz. 3 dəfə etsəz belə sizin beyninizdə müəyyən qədər sıxılmalar azalacaqdır və bu sizə çox xoş təsir edəcək. Ən az 5 dəfə bunu etsəz sizə çox gözəl təsir edər. Həmçinin biz bilirsiniz ki, səhərlər beynimiz daha açıq olur. Frekansımız daha yüksək olur, teta frekansı olur. Yuxudan ayılan vaxt daha önəmli bir zamandır və yuxudan ayılanda çoxumuz nə edirik? Həmən dəqiqə telefona qaçırıq, həmən dəqiqə nə bilim, nəyəsə baxırıq və s. Bunu etmək yerinə yaxşı olar ki, hər səhər yuxudan durandan sonra səhər vərəqləri yazasınız. Bu necə ola bilər? Bununla bağlı bir kitabda da məlumat var idi. Və bu kitabda da məlumat var. Məsələn, o kitabda 3 səhifə deyirdi, burada isə 2 səhifə deyir. 2 səhifə ağlınızda nə gəlirsə yazın. Və bu sizin beyninizi yuyacaq, təmizləyəcək. Gigiyenamızdır da, emosional gigiyenamızdır. Demək, ümumiyyətlə emosional gigiyena nədir? Emosional gigiyena dediyim kimi bizim
duyğularımızın sabitliyini qorumaqdır. Nə edirik? Səhər beyin yuyulması edirik bununla özümüz üçün. 2 səhifə ağlımıza gələni o səhifələrə yazırıq. Yəni burada hər kəs fərqli şeylər yaza bilər. Ağlınıza heç nə gəlməyəndə yazın, ağlıma heç nə gəlmir. Dalı gələcəkdir. Məsəl üçün gün ərzində planlarınızdan yaza bilərsiniz, istəklərinizdən yaza bilərsiniz, öz duyğu halınızı elə yaza bilərsiniz. Nə bilim, üzüntülərinizi, sevinclərinizi, harda olmaq istəyirsiniz, kimlər sizə necə təsir edir. Yəni hər şey yaza bilərsiniz. O an yazanda davamı gəlir. Bu arada mən bunu özüm istifadə etmişəm müəyyən dövr ərzində. Mən 3 səhifə yazırdım. Hardasa bir neçə ay mən bunu yazmışam. İndi yenə də istəyirəm qayıdım yazım. Arada edirəm, yenə də dayandırıram, yenə də edirəm. Yaxşı təsir edir. Və yazıram, hətta 3 vərəq mənə bəs eləmir, davamlı yazmaq istəyirəm, amma görürəm ki, artıq 3 vərəq bitir, tez mövzunu yekunlaşdırıram və dayanıram. Yəni sabit olması daha yaxşıdır. Mən məsəl üçün hər gün 3 səhifə yazırdım. İndi burada bu kitabda 2 səhifə deyir. Ən azından başlanğıc üçün 2 səhifə etməklə başlaya bilərsiniz. Məsəl üçün sizə mən elə tapşırıq verim ki, heç olmasa 7 gün bu beyin yuyulmasını özünüz üçün edin. Yəni 2 vərəq hər səhər yazmaq. Buna deyirik səhər beyin yuyulması çalışması. Səhər vərəqlərdə deyə bilərik. Beləliklə bu çalışma da sizin beyninizin gigiyenasına çox faydalı olacaq. Sizin emosiyalarınızın gigiyenasına çox faydalı olacaqdır. Sonra nə edə bilərik? Demək, o kitabda da fikirlər var ki, biz xəbərlərə məruz qalırıq və o xəbərlərin əksəriyyəti mənfi xəbərlər olur. Mənfi xəbərlər olanda da o da bizim beynimizə müəyyən qədər təsir edir. Şuuraltımıza təsir edir. Ona görə də deyir ki, mənfi xəbərlərdir, qəzetlərdir, nə bilim cinayət xəbərlərdir və s. Çalışın bunları oxumayın, bacarsınız heç oxumayın, amma ən azından oxuyacaqsınızsa çox oxumayın da, heç olmasa çox oxumayın ki, bu da sizin beyninizi kirlətməsin, beyninizi zəhərləməsin. Çünki insanın şuuraltı elədir ki, müəyyən şeylər var ki, özünə hətta çəkmə qabiliyyətimiz var. Və biz o duyğularda olanda, o nəyəsə üzülə bilirik, o bəd xəbərləri eşidəndə, cinayət xəbərlərini eşidəndə, onları öz həyatımıza da çəkə bilirik. Bu da bizə mənfi təsir edir. Ona görə də çalışın pis xəbərlərdən uzaq durun və o pis xəbərləri eşidəndə də çalışın qəlbinizə çox yaxın buraxmayasınız. Düzdür, yəni insanda empatiya duyğusu olur, bu öz yerindədir. Amma elə insanlar var ki, həddindən artıq öz qəlbinə yaxın buraxır. Və belə olanda da o acını o qədər içsəlləşdiririk ki, türklər demiş və özümüzə çəkmiş oluruq və bu da müəyyən vaxt ərzində bizim şuuraltımıza elə təsir edir ki, və biz o hadisəni özümüzlə yaşaya bilərik. Ona görə də onun yerinə müsbət xəbərləri oxuyun, sizə xoş təsir edən bilgiləri oxuyun, kitabları oxuyun. Bu sizə daha yaxşı təsir edəcəkdir. Sonra telefon və yaxud da internet və yaxud da televizor, yəni ekran zamanınıza pəhriz edin. Ən az heç olmasa gündə 1 saat ümumiyyətlə tamamilə ekrandan, telefondan uzaq durun. Detoks edin. Ekran zamanınızı azaldın. Hər gün öz qarşınıza məqsəd qoyun ki, mən bu müddət ərzində nə olur olsun telefona baxmayacağam. Hətta telefonunuza blok da qoya bilərsiniz ki, bu 1 saat ərzində telefonda heç bir proqram açmasın. Bizim beynimiz sakit olanda daha çox düşünə bilir. Yəni, amma telefonlarla məşğul olmaq bizim beynimizi gərginləşdirir. Bu bizim yaradıcılığımıza mənfi təsir edir. Bu bizim müəyyən duyğularımızı düzgün şəkildə yaşamağımıza da mənfi təsir edir. Orada nəsə görürük və beyin onu özümüzünkü zənn edir. Elə bildik ki, onu biz özümüz etmişik. Bu bizim ertələməyimizə gətirib çıxardır işlərimizi. Bu bizim həsəd duyğumuzu artıra bilər. Məsəl üçün internetdə baxırsınız, gözəl şeylər görürsünüz, deyirsiniz, onda var, məndə yoxdur. Və yaxud da baxırsınız, tutalım ki, nələrəsə internetdə, orada müəyyən zamanları var da, reelslərdir, 1 dəqiqə, 2 dəqiqə. Sürüşdürdükcə bu sizin beyninizə müəyyən təsirlər edir. Artıq əliniz alışır, səbriniz azalır, qərarlaşmağınız azalır, diqqətinizi toplaya bilmirsiniz.
Yəni ona görə də xüsusilə də uşaqları çalışaq ki, ekrandan daha çox uzaq tutaq, amma özümüz də ən az gündə müəyyən müddətlər ərzində çalışaq ki, internetdən, ekrandan uzaq duraq ki, beynimiz rahat olsun. Məsəl üçün gedirsiniz təbiətə, təbiətdə zaman keçirirsiniz, amma telefona yaxın durmursunuz. Sadəcə özünüzə fokuslanırsınız, beyninizin, daxilinizin səsini dinləyirsiniz və bu sizin emosional gigiyenanız üçün çox gözəl bir çalışma olacaqdır. Daha az negativ həyatınızda olsun. Bu nə deməkdir? Yəni biz nə qədər negativi düşünürüksə, nə qədər negativlərə məruz qalırıqsa da, bu bizim həyatımızın axışına da çox mənfi təsir edir. Ona görə də negativləri öz həyatımızda azaldaq. Xüsusilə də düşüncəmizdə olan negativləri çıxarmağa çalışaq və həyatımızda baş verən hadisələrə yaxşı yöndən baxmağı özümüzə alışqanlıq halına gətirək. Belə olanda da emosiyalarımız da müsbətə doğru dəyişmiş olacaqdır. Ona görə də hər bir hadisə əslində özlüyündə bir durumdur da, bizim ona baxışımızdır o hadisəyə rəng qatan. Negativ yanaşarıqsa, o hadisə negativ hadisə olacaq. Onun pozitiv tərəflərini görə biləcəksə, pozitiv yanaşacaqsa, bu bizim üçün daha bir gözəl bir şey olacaq. Başımıza gələn mənfi durumlardan dərs çıxarmağı bacaraq. Niyə mənim bu başıma gəldi? Məndən pis insan yoxdur, məndən bəxtsiz insan yoxdur demək yerinə, bu mənə nə öyrətdi? Mən buradan öyrəndiklərimlə daha uğurlu necə ola bilərəm düşüncəsində olaq. Buradan mən yaxşı nə götürdüm düşüncəsində olaq və beləliklə də öz yolumuza davam edək. Həmçinin ətrafınızda olan insanlara da diqqət edin. Bir çoxumuz bəzən olur ki, sevdiklərimiz mi deyim, yaxınımızda olan insanlar mı deyim, əzizlərimiz mi deyim, onların mənfi hallarını görəndə onlara istəyirik kömək eləmək, onların o negativləri də həmən vaxt bizə təsir edir. Və bilin ki, bəli, kömək etmək mümkündür, amma bəzən olur ki, sən ona kömək etmək istəyirsən, amma sənin dediklərin ona çatmır. Ona görə yadınızda saxlayın ki, səndən məsləhət istəməyənə heç vaxt məsləhət vermə. Çünki sənin dediyin ona çatmayacaq. O sənin dediklərini qəbul etməyəcək. Əksinə başqa cür yanaşacaqdır sənə. Və bu zamanda gərginlik sənin özünə qalacaqdır. Və başqalarının dərdlərini də özlərinizə götürməyin. Kimsə davamlı gəlib sizə həyatında olan mənfi şeyləri danışırsa, davamlı gəlib sizə nələrdənsə şikayət edirsə də, onları dinləməyin. Onları dinləməklə siz öz həyatınıza negativlər çəkmiş olursunuz və özünüz də şikayət enerjisində olmayın. Yəni şikayət səbəblərinizi görürsünüzsə də onları müsbətə doğru dəyişməyə bacarın. Hər yolunu tapıb həll edin. Həll edə bilmirsinizsə də qəbullanın. Yəni bu duyğular bizi negativdə saxlayır. Amma bunları dəyişməyə bacarsaq, pozitivliyə kökləməyə bacarsaq, o zaman həyatımız daha da yaxşı olar. Və bir hadisə baş verəndə, bir durum baş verəndə bizim ona baxışımız çox rol oynayır. Biz bəzən həddindən artıq gərginlik keçiririk, həddindən artıq narahatlıq keçiririk və müəyyən vaxt keçir və görürük ki, elə bizim o narahatlığımız, gərginliyimiz özümüzə qalırdı. Əslində burada narahatlığa heç bir əsas yox idi. Bu qədər böyütməli bir şey yox idi. Ona görə də hər hansı bir durum olanda, sizi incidən, sizi qıran, sizi əsəbləşdirən, gərginləşdirən nəsə bir şey olanda düşünün, deyin ki 3 ildən sonra bunun bir önəmi olacaq. Bu bir texnika kimidir əslində. 3 ildən sonra bunun bir önəmi qalacaq və görürsünüz ki, yox, bunun heç bir önəmi qalmayacaq. O zaman buraxın getsin. Ya həmin an bir çözümə yönəlmiş olun, ya da ki, buraxın getsin. Yəni beyninizdə saxlayıb özünüzü yormayın. Bəzən olur ki, insan gəlir ki, filan kəs filan vaxtı mənə filan sözü demişdi. Niyə mən onun o sözünə cavab vermədim? Kəş mən də ona bu sözü deyərdim. Filan kəsin bu şeyinə qarşı mən niyə bunu eləmədim? Mən filan kəsə bu qədər yaxşılıq elədim. Onun əvəzində o mənə bu qədər pislik elədi. Mən bir də ona yaxşılıq eləməyəcəm. Başlayır bu tip fikirlərlə beynini yorur, nə bilim özünü daha çox keçmişdə saxlayır, daha çox orada onu incidən şeyləri düşünür və yaxud da alınmayan işləri üçün mən uğursuzam deyərəkdən keçmişə ilişib qalır və gələcəyə doğru heç nə etmək istəmir. Bunları buraxaq və bu anı yaşamağı bacaraq, bu an edə biləcəyimiz nə varsa da özümüz üçün onları etməyi bacaraq və ilahi axışa güvənək. Biz əlimizdən gələni edək, edə bildiyimizin ən yaxşısını edək və ilahi axışa güvənək. O zaman hər şey çox da gözəl olacaqdır. Həmçinin toksik mühitdən qurtulun, toksik münasibətlərdən qurtulun. Yəni zəhərli deməkdir toksik. Ətrafınızda olan insanların ortalamasısız deyilir və
o mühitdə sizə zərər verən nələr, insanlar, münasibətlər, kimlər varsa da, ya onlarla o münasibətdə problemlər nədirsə də onları həll edin, ya da o insanlardan uzaqlaşın. Nə qədər sizin ətrafınızda toksik, zəhərli insanlar olacaq, nə qədər sizin münasibətiniz sizə fayda verməyən olacaq. Yəni məsəl üçün qohum ola bilər, qonşu ola bilər, iş yoldaşı ola bilər. Onunla ünsiyyət səni incidirsə, səni narahat edirsə, sənə mənfi təsir edirsə, o insanla ünsiyyəti dayandırsan daha yaxşı olar ki, bu da sənin gərginləşməyinə daha da artıq təsir etməsin. Yəni biz həm daxilimizin gigiyenasına, emosional gigiyenasına diqqət etməyimiz lazımdır. Həm də ətrafdan gələn təsirlərə qarşı da özümüzü qorumağa bacarmalıyıq. Yəni bunlar da bizim duyğularımızı kirlədir. Yəni bunları da nəzərdə saxlamaq lazımdır. Qorxular üzərində iş, bu da çox vacib bir durumdur. Bizim etdiyimiz, etmədiyimiz bir çox şeyin səbəbi bizim qorxularımızdır. Yəni addım atmağımızın və addım atmamağımızın, qərarlarımızın bir çox səbəbi bizim qorxularımızdır. Və bu qorxular bir çox qaynaqdan asılı olaraq bizim həyatımızı idarə edir və biz bu qorxulara görə uğur qazana bilmirik, istədiyimiz nailiyyətləri əldə edə bilmirik, arzularımıza çata bilmirik. Ona görə də qorxularla işləyin, qorxularınızla işləyin. İndi mən burada sizə kiçik müəyyən suallar çalışma kimi deyəcəm. Bir bunlara da baxın, amma bacarırsınızsa bununla bağlı terapiyalar alın, marafonlara qoşulun ki, bunlardan azad olduqca elə ən gözəl gigiyena budur. Sizin həyatınız daha yaxşı yönə doğru irəliləyə biləcək. Qorxularla necə işləyə bilərik? Gəlin sizə bir neçə coach sualları deyim. Misal üçün bir qorxunuzu götürürsünüz. Nə ilə bağlısa da qorxunuz var. Və özünüzə sual verin. Mən sizə suallar deyəcəm. Özünüz üçün qeyd edin və bu suallarla həmin qorxu üzərində işləyə bilərsiniz. Yəni bu suallarla istənilən bir qorxu üzərində də işləyə bilərsiniz. Bu qorxu reallıqlara mı əsaslanır, gerçəklərə mi əsaslanır, yoxsa sadəcə düşüncələrə mi əsaslanır? Yəni elə qorxu var ki, həqiqətən də yəni gerçəklikdir də, bu gerçəkliyə əsaslanan bir qorxu. Bir də var ki, bizim düşüncəmizdədir bu qorxu. Əslində qorxmağa heç bir şey əsas yoxdur. İkinci sualımız, bu qorxunun bizə qoruma mesajı nədir? Əslində qorxular bizə müəyyən qədər faydalı duyğulardır. Misal üçün, əgər it gəlirsə də, biz itdən qorxuruqsa da, biz ondan qorxuruq ki, o it bizi dişləyə bilər, düzdürmü? Bizə nəsə bir zərər toxundura bilər. Biz özümüzü qoruyuruq. Bu qoruma mexanizmidir əslində. Amma elə qorxular var ki, sadəcə bizə narahatlıq verən qorxulardır. Ona görə də baxın görün bu qorxunun sizə qoruma mesajı nədir? Bunun fərqində olun. Və bu qorxunu azaltmaq üçün hansı kiçik addımı edə bilərəm? Bu sualı da özünüzə verə bilərsiniz. Məsəl üçün, özünüz üçün belə bir çalışma da edə bilərsiniz. Qorxular xəritəsi çalışması. Bir kağız götürün, kağızı ortadan 2 yerə bölürsünüz. Bir tərəfdə yazırsınız, nədən qorxuram, orada nədən qorxursunuzsa, bir-bir onları yaza bilərsiniz. Onun qarşısında isə bu qorxu mənə nə öyrədir? Və siz bunları görəndə müəyyən qədər o qorxunuzu dəf edə bilərsiniz və yaxud da o qorxunuzun üzərində işləyərək onun üstünə gedib həll yolunu tapa bilərsiniz. Belə əziz izləyicilər, mən sizlə müəyyən fikirlər bölüşdüm ki, bu bölüşdüklərim sizin emosional gigiyenanız üçün idi. Sizin emosiyalarınız, duyğularınız təmizlənsin, sabitlənsin və siz ən gözəl ruh halınıza çatasınız. Çoxumuz o qədər gərgin oluruq, yaşadığımız şeylərdən, münasibətlərdən, maddi sıxıntılardan bəzi insanlar, işdə olan sıxıntılardan, qayğılar, ailə qayğıları, gələcək qayğıları, müəyyən şeylər var ki, o bizim emosional gərginliyimizi artırmış olur. Amma biz davamlı öz emosional gigiyenamızla məşğul olsaq və bunun üçün müəyyən şeylər etsək, bizim gərginliyimiz də zamanla aradan qalxa bilər. Ona görə də bunu ön plana qoyun. Necə ki biz gündə bir dəfə çimirik və yaxud da 3 gündə bir dəfə çimirik, hər gün dişlərimizi fırçalayırıq, baxım edirik, özümüzə, təmizliyimizə riayət edirik. Emosiyalarınızın da, emosional gigiyenanızın da balansına diqqət edin. Yəni emosiyanızı da təmizləyin, duyğularınızı da təmizləyin.
və bir çox şeyin əsasında duyğular durur. Müəyyən xəstəliklər var ki, onların səbəbi bizim psixoloji durumumuzdur. Duyğularımızda olan o kirliliklərdir ki, müəyyən vaxtdan sonra o bizim enerjimizdə artıq yığılır və keçir bizim fiziki bədənimizə. Ona görə öz enerjimizi qorumağımız lazımdır, öz duyğularımızı qorumağımız lazımdır və onları hər zaman müsbətə doğru dəyişməsi üçün öz üzərimizdə işləməyimiz lazımdır ki, bu bizim fiziki bədənimizə keçib bizə xəstəlik gətirməsin. Bu bizi daha da gərginləşdirməsin. Emosional gigiyenamız vacibdir, bunu bilmək lazımdır və ona görə də emosional gigiyenamıza hər zaman müəyyən özümüz üçün resurs ayırmağımız lazımdır ki, yəni bu maddi də ola bilər, mənəvi də ola bilər, zaman cəhətdən də ola bilər ki, bu da bizdə həyatımızın daha da yaxşılaşması üçün bir yol olsun. İndi ola bilər ki, çoxunuz öz ruh halınızı yaxşılaşdırmaqda, müəyyən şeyləri etməkdə çətinlik çəkirsiniz. Əgər bu sizə çətindirsə, mən sizinləyəm. Fərqli mövzularda narahatlıqlarınız, gərginlikləriniz varsa da, bununla bağlı seanslar ala bilərsiniz məndən və həmçinin də mənim marafonlarım var, marafonlarıma qoşula bilərsiniz. Elə yeni başlanacaq marafonumu da sizə elan edirəm. Bu 7 günlük dəyişim marafonudur. Bu marafonda nələr olacaq? Gəlin nəzərinizə çatdırım. Köhnə vərdişləri dəyişmək üçün sadə və təsirli texnikalar olacaq. Şuurunuzu və diqqətinizi idarə etmə bacarığını formalaşdıracaqsınız. Özünüzlə güvənli bağ quracaqsınız. Xüsusi affirmasiyalar olacaq ki, sizin şuuraltınıza müsbət təsir edəcəkdir. Həmçinin öz duyğularınızı daha yaxşı anlayacaqsınız və sakitləşdirə biləcəksiniz. Həmçinin öz komfort zonasından çıxmağı öyrənmiş olacaqsınız. Daxili enerjinizi sabit saxlaya biləcəksiniz. Pozitivliyə fokuslanmağı öyrənəcəksiniz. Özünüzü daha çox sevməyi öyrənəcəksiniz. Özünüzü daha çox dəyərləndirməyi öyrənəcəksiniz və beləliklə yeni bir sənlə tanış olacaqsınız. Bu dəyişim sizin həyatınızı yaxşılaşdıracaq və elə emosional sizin balansınızı qoruyacaqdır və bu sizin emosional gigiyenanızın daha da yaxşılaşmağına səbəb olacaqdır. Bu 7 günlük marafonu özünüzə hədiyyə edin. Marafona qoşula bilərsiniz, faydalana bilərsiniz. Birlikdə bu yolu sizlə gedə bilərəm. Kimlər üçündür bu marafon? Dəyişmək istəyib bacarmayanlar üçün. Özünə dəyərini artırmaq istəyənlər üçün. Həyatında yüngünlük və rahatlıq axtaranlar üçün. Psixoloji olaraq özünə qayğı göstərmək istəyənlər üçündür. Əziz xanımlar, bu marafona dəvətlisiniz. Marafon xanımlar üçündür. Qoşulun marafona, faydalanın və həyatımızı gözəlliklərlə dolduraq. Bugün məni dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, sevgi ilə qalın.